Zen şehri. Yadımdan çıxmamış neçə il əvvəl, çiynimdən bir yekə çanta astığım. Uşaqlıq dostlarım çağıranda gəl, ilk dəfə məktəbə qədəm bastığım. Müəllim adını soruşan zaman, gəlmədi nədənsə sevindim saya. Onun hər sözünə qalmışdım heyran. O gün başqa gözlə baxdım dünyaya. Gedək görüşünə deyib baharın, bizi səsləyirdi bağa girərək. Deyərdi atacaq tumurcuqların, hansından göy yarpaq, hansından çiçək. Öyrətdi sonra da müəllim bizə yerlərin, göylərin çətin sirrini. Qatdı şərbət kimi o dilimizə, Vaqifin, Sabirin şeirlərini. Al oxu şeirimi, əziz müəllim. Buradakı mənanı sən öyrətmisən. Sənə minnətdardır qəlbim, qələmim. O böyük adınla öyünərəm mən. Əziz məzunlar, hər birinizə tələbə adı qazanmağı arzulayırıq. Kanalımıza abunə olmağı unutmayın.